Gələn ilin əvvəllərindən yeni qanun layihəsi qüvvəyə minəcək, belə ki, hər doğulan uşağa görə valideynləri 12 manat vergi ödəyəsi olacaqlar. Paytaxt sakinlərindən soruşduq, belə bir qanunun olması ilə razısınızmı? İzləyək. Uşaq doğan kimi 325 min qütlə nə qədərsə kötə pul qoyulur, dollarla qədər. Ha, 18 yaşı. Xarici uşağın çoxunda hesab atılır. Buradakı Ukrayna bəyənmirik, nə qədər pul verir? Rusiya nə qədər pul verir? Bizdə ancaq ki, ancaq ki, doğandan alırlar. Belə bəlsə, heç kim doğulmur, nə qədər. Çox pis. Niyə almaq? Nə qədər can hökumət verməlidir. Nə qədər verməlidir ki, qoy doğul çox olsun. Hər şərait yaradırlar, ancaq bizdə nə qədər. Uşaqdan vergi tutmaq. Yəni, burada belədir. Rusiyanın özündə, biz aramızda, hər doğulan uşaqdan vergi tutmaq. Başqa. Yanvar ayından hər doğulan uşağa görə 12 manat vergi tutulacaq. Bundan münasibət edir.